Oktay qardaşımızın malı. Hə, əziz dostlar, baxın, sentyabrın bu günləri 5-idir. Mala baxın. Çiyələyin bir dənəsinin 12 qram, 13 qram, 15 qram çəkisi var. Baxın. Mala baxın, ağlınız getsin. Çiyələyə baxın, nə çiyələyə. Aparın, satın, Oktayın gözəl çiyələkləri. Gördünüz, kifayət elədi. Çiçələn biri 12 qram, 13 qram, 15 qramdır. Salendrias sortudur, təzə gəlibdir. Süqərdə dadı var. Biz də məhsulada. Bunu şitmandan sanma, bir 100 ilindən artıq südləyəcəm. 100 ilin qarnı. Nəyə gəlir? <gülələcəm>. Yığılıb, al. dostlar 1 März sentyabrın 15-idir və bu bağın sahəsindəan Orkhan bəyin xəyəli çiyəyə baxın hələ yığılıbdır çiyələyin meyvəsinin iriliyinə baxın çiyələk şuganıdir baxın qardaş görün çiyələk nədir buna baxın Çiyələyin üstünün meyvəsinə baxın. Xahiş edirəm hələ yığılıbdır. Buna baxın. Baxın qardaş, sonra dərsiniz ki, real bir şeydir. Bax. Mən həmişə reallıqla danışıram. Baxın. Çiyələyin üstündə bu qədər meyvə var, hələ yığılan yeridir. Buna baxın. Baxın qardaş, bir dənəsi çiyələyin 15 qramdır. Baxın buna baxın. Bu dənəsinə bax. İriliyinə baxın çiyələyin. Bağın qardaşım, çiyələk gör bu həyat, həyat bax. Baxın, baxın görüm nədir, bax. Bax, çiyələyin iriliyinə bax, ha çelə. Görüm nədir? Demə məhsula baxın. Gördünüz? Çut kaşə var vatanın, iri çeləkləri hələ yurdununda. Yığılmış yerdi, qardaş, bax çiyələyin iriliyinə bax. Bax reallıqdan danışaq. Görün nə gözəldir. Bu ştir superdir yəni.